Müdafiye Nazirliğinin yaydığı video görüntülerden de görürsünüz ki ora bir nece bir vaziyete salınıp mes bu işgal altında olan müddet ərzində. Ama biz qayıtdıq. Vətənin sahibləri, torpağın sahibləri qayıtdı gəldi. 2021-ci ildə çox böyük bir qayıdış ili olacaq. Və bu qayıdış detalları, bu qayıdışın möhtəşəm detalları var. Gəlin izləyək. Elə ki, orada yaşamaq, orada oranın havasını udmaq, orada oturmaq, nəfəs almaq. Buralarla ora birdir, ay bala. 30 ilə yaxındır ki, məcburi köçkün həyatı yaşayan və ölkənin müxtəlif ərazilərində məskunlaşan vətəndaşlar böyük həsrətlə torpaqlarımızın işğaldan azad olunacağı günü gözləyirdi. Bəli, bu həsrət artıq bitdi. Torpaqlarımız azaddır, bizimdir. İndi bu insanların bir arzusu var. Həmin torpaqlara, dədə-baba yurtlarına qayıtmaq, yaşamaq, qrup yaratmaq. 28 ildir Kəlbəcərin işğaldan azad olunmasını demək olar ki, hər gün düşünmüşəm. Burnumuzun ucu görünürdü öz torpağımızdan ötürü ki, öz vətənimizə gedək, öz torpaqlarımızı görək. İşğaldan azad olunub, inşallah gedərik o torpaqlara. Azərbaycan öz torpaqlarını işğaldan azad etdikdən sonra Qarabağa qayıdışın hansı şərtlərlə və nə vaxt olacağı hər kəsi düşündürür. Əslan Cəbrayıldan olan millət vəkili Ceyhun Məmmədov deyir ki, hazırda işğaldan əvvəl həmin rayonlarda qeydiyyatda olan vətəndaşların dəqiqləşdirilməsi aparılır və ilkin olaraq onlar köçürüləcək. Amma öncə lazımı infrastruktur yaradılmalıdır. Çünki mənfur düşmən bu illər ərzində torpaqlarımızda daşı daş üstündə qoymayıb, hər yeri dağıdıb viran qoyub. Vətəndaş ora gedir, yaşayır. Orada məktəb olmalıdır, orada bağça olmalıdır, orada dövlət qurumları olmalıdır ki, bu işlər həyata keçirsin. Ona görə də bu mərhələli şəkildə həyata keçiriləcək və əlbəttə ki, qeydiyyatı olan, yəni həmin rayonların, ərazilərin qeydiyyatında olan vətəndaşlarımız ilk növbədə ora köçürüləcək. İşğaldan azad olunmuş ərazilərin yenidən qurulması və bərpası üçün 2021-ci ilin dövlət büdcəsindən 2,2 milyard manat vəsaitin ayrılması nəzərdə tutulur. Bu vəsaitlər hesabına Azərbaycan dövləti planlı şəkildə olaraq bu ərazilərdə bərpa işləri həyata keçirəcək. O insanların evləri, məktəblər, bağçalar, digər infrastruktur sahələr hamısı bərpa olunacaq və bərpadan da sonra Nazirlər Kabinetinin verdiyi təlimata əsasən o qaydalar tətbiq edildikdən sonra məcburi köçkünlər öz ata-baba yurtlarına qayıdacaqlar. Növbəti mərhələdə isə yerli və xarici iş adamlarının həmin ərazilərə cəlb edilməsi planlaşdırılır. Bu da yeni iş yerlərinin yaradılması və oraya köçürüləcək insanların məşğuliyyətinin təmin edilməsi baxımından əhəmiyyətlidir. Yəni bu məsələlər mərhələ-mərhələ öz həllini tapacaq ki, biz oraya köçürülmüş insanlar üçün həm normal şərait yarada bilək, eyni zamanda məşğulluq problemlərinin həll edilməsi, o bölgələrdə turizmin inkişafı, həm qış, həm yay turizminin inkişafı, həm kənd təsərrüfatının inkişafı, eyni zamanda kənd təsərrüfat emalı məsələlərinin tikilməsi nəzərdə tutulmuşdur. Əsas problem həll edilib. Uzun illər işğal altında olan torpaqlarımız azad edilib. Qarabağda Azərbaycan bayrağı dalğalanır. Qalır biraz da səbr edib yenidən qurulan, gözəlləşən həmin torpaqlara qayıdacağımız günü gözləmək. O gün də uzaqda deyil.